Salamlar olsun bütün dünya azərbaycanlılarına. O cümlədən məni sevənlərə də, sevmeyənlərə də, sevmilərə də Allah Tala ağıl versin, ağıllı olsunlar. Və qalıb prezidentimizi sevsinlər, dövlətimizi sevsinlər və super qələbə qazanmış seçkidə qələbə qazanmış prezidentimizi sevsinlər. Sevmeyənləri Allah Tala gözlərin kör eləyəcək. Mənim əzizlərim, Mən biraz həm qətlərcasına deyəcəm, həm də məndən inciməyə. Mən reallıqlarla deyəcəm. Kimsə nə danışır, danışsın. Mən fakt reallıqları deyəcəm. Əvəla mənim birinci toxunuram. Mən burdan səsləyirəm. Mənim Saməddin Məmməd oğlan salamələyim var, münasibətimiz də var. Amma Saməddin müəllim, mən sənin çıxışa vaxtım Sən çuxuya baxdım. Tutğun iradələri bir münasibətim olan kimi deyirəm ki, çox yanlış səhv edirsən bunu. Ona görə yanlış səhv edirsən ki, sən hansı hakimiyyəti tərbildirsən, xamətdin? Sən hansı rejimi? Sən deyirsən ki, biz bu rejimdən Heydər İlham Əliyevdən qutaraq, nə İlham Əliyevin tərkəsini də təmir eləyəcəyiz, istifa versin. Heç kəsin Nə sənin, nə sənin ətrafındakılar, nə kimlərsə cənab prezident İlham Əliyevə göstəriş verə bilmərsiz. Nə də cənab prezident İlham Əliyevin komandasına göstəriş verə bilmərsiz. O komandanı seçib, o komanda, Səmədtin Qulağaz, həmin cənab prezident İlham Əliyevin seçdiyi komanda bir yerdə tarix yazdılar. Onlar da tarixə düşəcək. Hamısı. Deməli, komandonun yanında yumruq kim oldu? Bəli. Səməd din, sən kimi bəyənəcəksən? Bilirsən? Sən bu adamı bəyənəcəksən. Mən indi sənə sujet göstərəcəm. Sənin istədiyin hakimiyyət, təriflədiyin hakimiyyət buyur idi. Buyur, bax al cavabını. Böhran hakkında söylediğiniz fikirler... Cephedeki durum ister istemez iktidar muhalefet ilişkilerine de yansıyor. Geçenlerde Azerbaycan televizyonunda canlı olarak yayınlanan bir açık oturumda olanlar bunun en güzel örneğiydi. Canlı yayın sırasında birdenbire Stüdyo İçişleri Bakanı İskender Hamidov girdi. Konuşmayı bölerek hükümeti savundu ve gittikçe ateşlenen tartışma sonunda bakın neler söyledi. Ne narazılık varsa... Yo, söhbət e, sənin hakimiyyətinə də, sənin müxalifətinə də, sənə də, buna da sadəcə 60 min əhalə birdən gedir. Əlini beləlməsən də. Cəldər bəy, əsaslaşma. Əsaslaşma ehtiyacın deyil. Cəldər bəy. Baxdınızmı? Gördünüzmü? Kimdir? Sənin yaratdığınız, istədiyiniz rejimində İskəndər Həmid o studiya girir. Gör nə oğraşı şərəfsizlik edir. Həmen onda baş nazir olmuş Pənal Hüseynov orada və digərə görsənə deyir. Deyir köprüm sizə də sizin parkınızda hökmətsə də. Budurmu sən bunu istəyirdin? Sizin demokratiya dediyiniz buydu, da? Sənin <coughs> bağışın üzr istəyirəm. Təriflədiyin, dediyin demokratiya samətən budur. Sən gör kimin kanalına çıxıbsan. Axtarışda olan Teymur Əminbəyli, İsveçrədə axtarışdadır. Azərbaycan da interpolla axtarırlar onu. Doxu var gəlsin Azərbaycana. Niyə gəlmir? Sizə deyirsiniz, "Xoşum belə deyim." İtə deyirlər, "Niyə hürürsən?" deyir, "Qorxuram." Quyruğu niyə bolursan?" deyir, "Qorxuram." Hürəndə qorxudur, quyruğun bolanda qorxuram deyir. Həmen bu İsveçiyədə sənin çıxdığın Temurun kanalına həmen burşa Sarı dendən Təmur sənə buradan deyirəm düşürüyün çatır öğrəş biqirə. Orda İsveçrə də Azərbaycan yox, dünyam şarmanların müqəddəs kitabı olan Qurani Kərimi yandırdılar. Niyə çıxıb cavab vermədən? Niyəsən bir dəfə bir çıxıb Ermənlərə qarşı Erməni səfəri var. Yox, orda bir dəfə mütəqəliyədəm, bir təşkilat qurum yığıdın. Niyə etməyibsən? Öğrəş, biqirə. 20 1 ildə 22 ildə Erməni qadınla evlənib orada. Və Erməni qadının Ermənlərin verdiyi tapşırığı icra edir orada. Sən Samətin gör kimin kanalına çıxıbsan. Samətin sən çıxırsan Turan Sadıqlının kanalına. Turan Sadıqlı kimdir? Oğrəşin biridir. Bir kişi ki, ailəsini rəhbəri gəlib saxlaya bilməyəndir. Siz nəçi sayırsınız? Nəçi sayırsınız onu? Turan Sadıqlı yaxşı kişidə arvadı onu saxlayı, yanında qalardı. Arvadı küfür dedi, kişi deyr bu. Sən çıxırsan Qabil Məhəmmədov verlişinə. Sən çıxırsan Turan Sadıqlınır və Məhəmməd Mirzəlinin, Vəlidə İskəndərlinin. Budurmu sən? Danışlığın düz həqiqətə, Samət din. Sənin danışdıqların sən Nəstan xainləri, Azərbaycan dövlətinə qarşı dəymi qaraızlı ermənlərlə əl bir olan adamdan kanalə çıxırsan, sən də vətənxaini sayılacaqsan. Çünki ata-atın yanında baldır həmkər olmasa, həxiyət olar. Səmətimin sənə bir də nə söz deyirəm atalar sözü. Petimaladəs, petimaladəs deyəcələr, axırda peçizaqarı ilə olacaqsan. Bax sənə dedim. Azar, sənin heç kəsin ixtiyarı yoxdur. Cənab prezidentə nəsirə tutar? Cənab prezidenti 95 va əhalonu dəstəkləyir. Cənab prezidenti səni kimlərin 20 minə, 30 minə dəstəkləməz. O bilsin heç nədir. Cəlləbadda 230 minlə yuxarı əhali var, Səməd də. Səni kimin 2 nəfər, 3 nəfərlə nə? prezidenti ya onu, bunu pisləyə bilməzsiniz. Və prezidentə qarşı etdiyi gün Hərəkət prezidentə qarşı təqriramız istədiyin ifadəyə görə cavab verəcəksən. Mən burda digər sahədə toxunuram. Mənim gözəl hörmət bəssədiyim qazilər, qazilər eşidim. Mən Azərbaycan Respublikasının üç rəngli bayrağının döşümünə bağlayıb, sinəmə bağlayıb SSR mərkəzi komitetsinə əleyhinə çıxan Vaqif müəlliməm. Mən inqilab eləndə bu müstəqil Azərbaycanın yaranmasında inqilab eləndə ay mənim qazilərim, sizin atozanınız onda harda idi? Mən 6 ay yaşlı dustaq oldum. Mənim hər şeyim var idi. Əlimdəki partkletlə mən mərkəzi komitetə, SSR mərkəzi komitetinə əleyhinə çıxdım. SSR prokuroru mənə sanc sevirdi. Sizin atozanınız harda idi? Məlum yaratdığın müstəqil Azərbaycanın qedim ordusunda qulluq elibsən. Bu orduzdur. Mənim vaxtımda düşəndə mən etdim, cinat öz etmirəm. Amma mən etdiyimi qəlo otururəm. Mən sizə qabağınıza qoyum ki, mən nələr etmişəm. Siz qazi söz? Ba başımızın tacısınız. Qazi suistifadə eləmir. Siz cəmaatı minmirsiniz. Siz cəmaatı zəhərləmirsiniz. Qazi minir, qanun pozursunuz. Bir 2 il aralığında görmüşəm. Qazı dövlət yol polisinə hərəmsizlik edir. Dövlət yol polisi sənədi saxlasa saxlamalısan. Sənətin yox, nömrə yox, prava yox. Səni kim icazə versənsə qanun pozasa. Qazı o deməyə dəyər ki, qanun poza. Mənim kəndimdə 20-30 dənə qazı var, 50 dənədə müharibə iştirakçısı var 100-dənə. Heç olaraq mən görmədim ki, biri ailənin yanında hərəmsizcə hərəkət edənlər. Sağ olsunlar. Asaqqala böyügə hörmət bəslə. Siz də asaqqala böyügə hörmət bəsləyir. Mən qazıyam, gətirin hər şey verin mənə. Xeyr, qazı gedir özün yandır. Yandırırsan, yandıranda bilsin ki, yeri cəhənnəmdir. Siz nə ot götürsüz düşüb siz belə. Örzü dartırsınız yuxarı, elə bir yuxarıdan gəlir. Sizə hörmət bəsləyicə, sizə düz aşmıyım, məni məzdərim, mənim balalarım. Kim? Döşüm sən borcudur döyüşmə. Amma vətəndaşların boynuna haqq qoyub, vətəndaşları təqdir eləmir. Bu qapıya gəl, çəli vur, belə ol falan. Polisləri təqdir eləmək. Nə deməkdir? Polisini saxlayın. Sənəti, sənət olmayanınsa düzundur deyir. Ha, hə, məni təqdir elədi polis. Polis heç bir qazını təqdir eləməz. Nənk qazını heç bir vətəndaşı, dövlət yol polisini təqdir eləməz. Nənk dövlət yol polisi. Postpatruluru da olsun. Digər polislər polislərə qaşığı hörmətsizliyi getmir. Polislərin hesabına axşamlar rahat yatırırım. Mən sizə sujet göstərdim. Həsan Bilaevoz sudya gəlib belə bir hörmətsizlik edib. Siz İskəndər Həmidov kimdir? İskəndər Həmidovu mən görmüşəm. İskəndər Həmidov. Sizi kimi müharibədə iştirak edən şəxsin evinə qranatomu qoyub. Bəzəyə oğl no, oğt Əli Kərimli olsun. Pənavsen olsun. Rəçoların haqlı yoxdur. Sudiyalar çıxmağa, kanallara çıxmağa. Respublika anarxey çövrənlər. E, Səməd din. Sən durub elə sözlə danışırsan, filan kəsin adına. Hə, e, mənim Səb mənim bir qonumum nəsə bir torpağı var, nəsə bir şey var. Onu məndən bəzəyə bilmərsən. Yadına çıxartmayın. Mən burdan tələb edirəm Cənab Prezident İlham Əliyevin adına qarşı, unvana qarşı hansi bir cüzi bir təhqiramiz söz danışılırsa ona cəza verilməlidir. Cinayət çıxdırılmalıdır, haqqın yoluna gəlməlidir. Mənim Həç kəsə düşmənçiliyim də yoxdur. Amma cənab prezidentimə qarşı qalxan adam mənim düşmənimdir. Cənab prezidentin dostu dostumdur, düşməni də düşmənimdir. Həç kəsə imkan vermərəm. Mənim prezidentim kimsə ünvana bizə danışsın. Mənim prezidentim qalıb prezidentdir. Tarix yazan prezidentdir. Azərbaycan xalqı da onun bu seçkidə Azərbaycan xalqı da tarix yazdı. Və inşallah mən Vaqif müəllim Onun bir kardeşi dostu kimi indi tələb Bütün dünya Azərbaycanlıları hamımız böyle referandum keçirilməlidir. Azerbaycan xalqı ömürlük prezident seçməlidir. Ve Cana Prezident İlham Aliyevinde Azerbaycan'ın en yüksek yerinde onun heykeli kaldırılmalıdır, büstü kaldırılmalıdır. Bilisinler ki tarih yazan oğul budur. Tarih yazan oğul budur. Cellabat'ta Ey doktor, lap düzdüruşaq. Mənim Samətə. Gəl məndən sabah zəng vur görüşək. Mən sənə zəng vurmuşam bir 2-3 dəfə. Telefonuna zəng çatmır. Sabah məndən gəl görüşək. Mən Cəllabadda Mənnə Vaqif müəllim gəzirəm küçələri. Xəstəxanaya ilə proma olan küçə. Samətin yadıma gəlir. Kamaz orada burnu dəyirdiyi yerə. Kamazın kabinəsindən su gəlirdi. Gön dallabodran Zirahkədim başçısı rəhbərliyi bütün onun nümayəndələri gör oranı düzəldiblər. Gül kimi asfalt küçələr eləyib. Gözəllik küçəsində hara? Asfalt ara. Gözəllik küçəsini Qəbirsanlığa gedəndə baxın. Gör mənim bu yaşma qədər mən belə bir şey görməmişdim. Budurmu sizin gigmət verməyiniz? Budurmu sizin iş görən adama çağol deməyiniz? Düşürsün. Flan kəsin torpağı, flan kəsindən qohum bağravəsi. Hə, flan kəs daq bir yuxarıda bir vəsifəli şəxsdir. Bunun qohumağrabəsi deməli heç bir vəsifədə işləməməlidir. Bunun qohumağrabəsi heç nəsə olmamalıdır. Kəzə yazılıb bu, hə? Kimdir o? Haydi keçək, küçəyə oturun yerizə. Mən bütün dünya azərbaycanlılarını sizin hamınıza janab prezidentdən tələb etməliyik və o cümlədən parlamentdən tələb etməliyik ki, referendum keçirilməlidir. Ömürlük prezident olmalıdır. Yoxsa Yaraddığınız adam kimdir? Görlündən sujet İskəndər Rəhimov. Mən indi sizə bir sujet yenə göstərərəm. Baxın, sessiz hala gədər deyirsiz. Plan qadın 2 də nə 3 də yerdə səs verir. Yalan danışırsınız. O qadınlar sizin öyrətdiyiniz qadınlardı. Çəkən də onlar özləridir. Sənə deyirəm, gəl görə bura girsən, səni burada da çəkim, sonra ora gir, orada da səni çəkim. Mən sizə bir sujet göstərəcəm, həmin onun Məəllifi biri baş bu, bu qadındır. Hansı ki o qadın harda aş, orada baş. O qadın 20 matlıq, 20 mat ver gəlsən sən üçün gün axşama kim harda desən danışsın. Həmin o qadın harda adam qadınına var, öyrədir qızları. Çəkən də o qadındır. Baxın görün bu qadın neçə yerdə görsənir. Baxın diqqətlə. Vaxtınızmı? Gördünüzmü? Bu qadın bax şəkilinə baxın. Müxtəlif yerlərdə bu qadın bir nömrəli şaxsam Tofiq Yaqubovun qızı və Əli Kərimin təfsirliyi ilə bu qadınlara pul paylayırlar. 20 mart gününə gəl dur gedək. Buna siz bizə seçkiyə də öyrətsiz adamlar sizindir. Qəssitsiz də öyrətsiniz ki gedərəm bir çəkək sonra deyə bax buyur bir də adam necə yerdə verim yalan danışılsa gözün içinə qədər yalan danışsın cəmaət millət yüksək səviyyədə seçkiyə gedib Azərbaycanın tarixində belə seçki olmayıb və bütün Azərbaycan xalqını dünya azərbaycanlılarını hamınızı sizi cənab prezident İlham Əliyevin ətrafında olmağa və onu yenidən referandumla Ömürlük prezident seçmeye sizi davet edirəm. Öpürəm, bağrıma basıram. i̇steyenler bizi sevsinler, sevinsinler. İstemeyenlerin gözü çıksın.